Tovuzlu olduğu kimi Gəncədə də futbol akademiyası açılacaq. AFFA-nın icraçı vitse-prezidenti Elxan Məmmədovun sözlərinə görə UEFA və FIFA-nın dəstəyi ilə Tovuzda istifadəyə verilən futbol akademiyasından sonra bu cür bazanı Gəncədə də açmaq istəyirlər. Sabah hansısa sponsor gələndə ona yeni baza tikmək lazım olmayacaq. Kəpəzə sponsor cəlb etmişdi, stadionu görəndən sonra fikrini dəyişdi, deyə Elxan Məmmədov əlavə edib. İcraçı vitse-prezident bölgə klublarının Premier Liqada iştirak etmələrini çox istədiklərini diqqətə çatdırıb. O, bu halda çempionatımızda rəqabət və rəngarəngliyin artacağına inandığını, kubok maçlarında qeydə alınan nəticələrin maraqlı mübarizənin ola biləcəyini göstərdiyini bildirib. Xatırladaq ki, Elxan Məmmədov Gəncədə Futbol Akademiyasının açılması ilə bağlı eksklüziv açıqlamanı 2 il öncə məhz Kəpəz televiziyasına vermişdi.